Milli Cəbhə Partiyası yanında fəaliyyət göstərən İctimai Fikir Akademiyası Zəfər Gününə həsr olunan tədbir keçirib. Tədbirdə müxtəlif bölgələrdən 1-ci və 2-ci Qarabağ müharibəsi şəhidlərinin ailələri, qazilər, müharibə iştirakçıları, ehtiyatda olan zabitlər, siyasi ictimai xadimlər, ictimai fəallar, mədəniyyət xadimləri, Milli Cəbhə Partiyasının üzvləri və digər şəxslər iştirak ediblər. İctimai Fikir Akademiyası haqqında qısa məlumat vermək istərdim. Akademiya Milli Cəbhə Partiyasının nəzdində fəaliyyət göstərən beyin mərkəzidir, bir platformadır. Bu platforma vasitəsilə ölkədə və dünyada baş verən tarixi hadisələri, mühüm hadisələri müzakirə edir, ekspertlər vasitəsilə müzakirə edirik. Həmişə olduğu kimi mövzu olur İctimai Fikir Akademiyasında və mövzunu müzakirə edirik. Bugünkü mövzumuz da tarixi hadisəni əks etdirir, Zəfər gününə aiddir. Öncə hər kəsdən Azərbaycanın bütövlüyü uğrunda canından qanından keçmiş şəhidlərimizi bir dəqiqəlik sükutla yad etməyə rica edirəm. Şəhid valideynləri, ataları və anaları, hörmətli bizim müharibə iştirakçılarımız, hörmətli qonaqlar, hörmətli jurnalistlər və hörmətli Milli Cəbhə Partiyasının üzvləri, rəhbər heyəti. Bir problemi həll etmək üçün gücümüz çatmışsa, ən azından onlara diqqət və qayğı göstərməliyik. Müharibənin ilk günündən gücümüz çatan çərçivədə dövlət orqanları ilə əməkdaşlıq edərək şəhid ailələrinə, müharibə iştirakçılarına kömək göstərmək yanlarında olmaq istəmişik. Təbii ki, onların sayı çoxdur, hər birinin yanında ola bilmirik. Amma fəaliyyətimiz ilə və partiyanın bütün o rəhbər heyətinin gücü ilə biz onlara kömək etməyə çalışmışıq. Siz mənim çıxışlarımı da, fəaliyyətimi də sosial şəbəkələr və media üzərindən dinləyə bilmişsiniz. Biz elə ilk gündən həm İctimai Fikir Akademiyası və onun rəhbərlik edən partiya daxilində ehtiram etdiyik. Hansı ki, bir çoxlarınızı o bura dəvət edib və bir çoxlarınızla həmişə əlaqəni də o saxlayıb. Kömək etməyə çalışıb. Bizim bütün partiyanın bütün rəhbəriyyəti də bunu etməyə çalışıb. Mən İmişlinin millətvəkiliyəm. İmişlə də mənim köməkçim Vüqar Süleymanovdur. Nə bir yenə də sözünüz olsa, nə təklifiniz olsa, nə şikayətiniz olsa, bütün burada oturan Milli Cəbhə Partiyasının üzvləri də sizi dinləməyə, şikayətlərinizi mənə çatdırmağa hazırdır və elə bu məclisdən sonra da mən sizinlə yenə də bu məsələləri müzakirə edə bilərəm. Hər bir vəzifəli şəxs özünə bir pəncərə kimi baxmalıdır. Mənim səlahiyyətimə daxil deyil, çıx git. Gedib o biri deyir, mənə aidiyyatı yoxdur, git. O qapıdan bu qapıya, bu insanı bu qədər incitmək olmaz. Onun üçün də hər bir vəzifəli şəxs gələn şikayətçiyə bir pəncərə kimi, ailəsinin üzvü kimi yanaşmalıdır. Azərbaycan parlamentində bir fikir səsləndirildi. Yadımdan çıxıb deputatlardan biri bunu dedi. Şəhid anası statusu. Mən hesab edirəm ki, yəni şəhid analarına da şəhid anası statusu verilməlidir, vəsiqə almalıdır və medal olmalıdır. Bilməlidir ki, bu da şəhid anası medalıdır. Bu da buna verilib. Çünki bu qəhrəman övlad böyüdü və bu qəhrəman övlad 44 gün ərzində öz qanı ilə, canı ilə düşmənin işğalından Azərbaycanın torpaqlarını azad edir. İki şəhid anasıyam. İki evlad anasıyam. Travmanın anasıyam. Həyatda iki varlıq deyəndə evlatlarım idi. Başqa evladım, nə qız, nə oğul yox. İki evladım müharibəyə başlayan gündən müharibəyə qoşuldular. Öz canlarını torpaqlarımız uğrunda fəda elədilər. Prezidentimiz tərəfindən mükafatlandırıb da evlatlarım. Yuxarı təşkilatlarda işləyənlər, biz anaların yanında nə qədər olsa, biz bir elə ürəkli olarıq. Çünki bizim arxada evlat yoxdur ki, onu qucaqlayıb onlarla təsəlli alaq. Bir ana üçün iki evlat, iki tabut, şəhid demək nə deməkdir? Yəqin ki, şəhid anaları məni yaxşı başa düşürdür. Mən ana bu bir ildir. Nə çəkirəm onu bir Allah bilir. Amma bir tərəfindən də qürur duyuram ki, elə bir evlatların anasıyam.
fəxr edirəm el evladların anası olduğum üçün. Necə ki müharibə dönəmində, ikinci Qarabağ müharibəsi dönəmində hər hansı bir problemlə qarşılaşdığımız təqdirdə bir günümüzə dəstək idiysə, artıq müharibədən sonra təxminən bizdən artıq vaxt keçir və biz yenə də o birliyimizə, bərabərliyimizi qoruyaq. Əliağa Vahidin gözəl bir qəzəli var. Könlüm yenə bülbül kimi şeydayı vətəndir. Məcnun edən aşiqləri layı vətəndir. Yüzlərlə gözəl aşiq olsam da mən amma, könlüm yenə də aşiqi sevdayı vətəndir. Yaşasın bütöv və müstəqil Azərbaycanımız. Təşəkkürlər. Mənim üçün burada durmaq, danışmaq şəhidlər haqqında çox ağırdır. Tək Vüsalım üçün yox, cümlə şəhidlərimə və şəhidlərimin şahidlərinə, yəni özümü bir vətəndaş olaraq onlara borclu hiss edirəm. Mən şəhidlərimin ilk növbədə ruhları qarşısında baş əyirəm. Mən bir gün evdə yata bilmədim. İnandıram sizi ki, mən utandığımdan evə gedə bilmədim. Çünki fikirləşdim ki, o bilirsən, balaca, o bizdə oğlan uşağı var. O sual eləyər ki, ata, bəs sən zabitsən, niyə oturmuşsan evdə? Vətənin dar günündə, niyə sən evdə oturmuşsan? Mən o özümü sığışdırmadım. Mən gecə ikən komissarlığa gedib, öz müraciətimi eləyib, səhərsi günü səhər tezən. Çünki mənim yaş həddinə görə, biraz, necə deyərlər, uşağın sayına görə bizi aparmırdı. Amma mən könüllü olaraq bura yazılıb və getdim. 27-sindən, 28-sindən başlayaraq döyüş əməklərinə girdik, döyüşlərdə iştirak etdik və burada oturan qazi qardaşlarım, döyüşçü qardaşlarım, yoldaşlarımız bilir hansı yollarla, necə yollarla başlanıb bu əməliyyat və erməni, mənfur erməni qonşumuz olan ermənilərin 30 il ərzində əsarətdə saxladıqları bu Qarabağ torpağın 44 günə bizim şanlı ordumuz, müzəffər ordumuz azad etdi. Şəhidlər başımızın tacıdır. Siz qazilər də canlı şəhidsizsən. Mən özüm şəhid qızıyam, düzdür, mənim atam 20 yanvar şəhid olub. Çox sevindirici haldır ki, razı müəllim kimi az da olsa demək olar ki, çox az adam bizim Milli Məclisdə var ki, hansına müraciət edə bilirik problemlərimizlə. Anaların qarşısında niyə başa gəlir? Onlar hamısı cəngavər yetişdiriblər. Biz atalar, o xanım qeydiləri düz deyir. Atalar ürəyində çəkir. Atalar aniyyən təskinliyi verir. Amma özü köldə, pıcarda qısılı bağlıdır. Onu heç kim görür. Gəlib kimsə, halı əhvalı soruşanda böyük bir təsəllü tapırsa, o özü bəs edir, maddiyyat lazımdır, heç bir şey lazımdır. Gəlib havu əhvalı soruşmaq bəs edir. Bacilərimizə can sağlığı versin, Allahların yaslığını yüngül eləsin. Şəhid anaların əllərindən öpürəm, onların oğullarının sayəsində bugün rahat durub danışırıq. Şəhid analarına özümü ömür boyu borçlu sanıram. Hər kəs ələnəcək, ələkdən keçəcək, zaman hər kəsin kim olduğunu daha aydın göstərəcək. Mən tək bu il yox, ömrümün sonuna qədər sizin ballarınız necə ki, bizim ballarımızı yetim qoymadılar. Mən öz payıma deyirəm, axıra qədər sizlərin yanında olacağım. Hər il sizləri öz çapında xatırlayacağım, axtaracağım, bir-bir sizləri ziyarət eləyəcəm. Azərbaycan xanımları, Azərbaycan qadınları çox cəsarətə, çox böyük ürəyə sahibdirlər ki, yəni gözlərin qırpmadan övladlarını müharibəyə göndərdilər. Mən təşəkkür edirəm, baş əyirəm olan qarşısında. Mən əsas mən yuxunasam, bugünə məsələyə tutulmaq istəyirəm. Şəhid ailələrinin, qazilərinin sosial məsələləri pərakəndə aparılır. Siz gərək bununla bağlı, yəni bu qonşu ölkədə, qardaş ölkəmiz Türkiyədə, səhv etmirəmsə, burada şəhid ailələri və qazilərlə bağlı dövlət komitəsi fəaliyyət göstərir, ayrıca bir komitə. Mən hesab edirəm ki, məcburi işlər üzrə dövlət komitəsi ləğv edilsin. Onun yerində şəhid ailələri və qazilərlə bağlı dövlət komitəsi yaradılsın. Yəni bu pərakəndə şəkildə aparılmasın. Sosial şəbəkələrdə və yaxud da hansısa bir dövlət təşkilatı səviyyəsində olmasın. Yəni əlaqələndirsin, o həmən komitənin də fəaliyyət prinsipi təbii ki, belə bir komitənin fəaliyyət göstərməsi şəhid ailələrinin problemləri, onların övladlarının təsiri, onların peşə yönündə təhsil alması, bütün
bütün qayğılarının işə düzəlməsini sistemli şəkildə həllini tapmalıdır. Doğrudan da onların möcüzəsidir canı yerin yaşanması. Allah da azından olsun, canı sağ olsun, şəhidlə olsun. Allah hamısının atasına, anasına səbir versin. Çətindir, çox çətindir. Belə də çətindir, elə də çətindir, çox çətindir. Valla Cahangirlə də çox çətindir. Kompleks müayinə müalicə lazımdır. Özdə vəziyyətin görsün, mən o hər dəfə götürüb hər yerə apara bilmirəm. Bura birinci dəfə də biz belə yerə gəlmişik. Nə əcəbsə Cahangir keçmədi, lazım əlimdən gəldi.